Yevrovejim bu gün məktəbərl müsahibələrdən hesab alınır. Orda iştirak etməmisiniz. Buna tələsimirsiniz. Sualına Manana Cəfərcə belə cavabladı. Ötən il Yevrovejlə mən Gürcüstandan təklif almışdım. O vaxt ana olmağa hazırlaşırdım. Orda o məşhur müğənnini SMS-lə səsici. Bu da obyektiv şəkildə həyata keçirdi. Bizdə o məcləb biraz başqa gündür. Gəlin kimi ora gələcəyindən xəbər tutursan. Bizə isə təbii ki, uğurlar arzuamaq qalır. Mən Gürcüstanda da dedim ki, Azərbaycana gələndən 1998-ci ildən etibarən bütün müsabiqələrdə Azərbaycanı təmsil etmişəm. Həmdə deməsidir, bir qrup insan tapıldı deyəcək ki, Manana Gürcüstanı Azərbaycandan üstün tutdu. Yevropa bütün həm də populyarlıq qazandırır. Bir gün Avropada tanınma, populyarlaşa, çox böyük nəticə əldə etməyə ollar. Məğer Beyoncé, Shakira Yevrəvijəyə gedib, onlar dünya ulduzlarıdır. Tanınmaq üçün üzdə tradisiya mərkəzi olmalıdır. Bu sözləri mananın açıqlamasında qeyd etdi.